Cənab başçı, hörmətli şəhid valideynləri. İgidlər diyarı Cəlilabadım. Hər birinizi salamlayıram. Bu günləri sizin qarşınıza çıxış eləmək həqiqətən çox çətindir. 4 il bundan qabaq düşman təxribatına qarşı əks hücum əməliyyatında şəhid qardaşlarımızdan bir yerdə biz də iştirak eləmişik. Mən istəyirəm ki, biraz qırağa çıxam. 2018-ci ildə Türkiyə Respublikasında 24 ölkə arasında bir yarışa qatılmışdı. O yarışda mən də var idi. Yarışda birinci yerə çıxmağımıza baxmayaraq, bəzi dövlətlər baxışı mənə sanki deyirdi ki, siz birinci yerə çıxsanız da sizin torpaqlarınız 20% düşmən tapdağı altında. Vətən müharibəsində 2020-ci ildə biz bunu bütün dünyaya, bizi istəyən, istəməyən dövlətlərə sübut elədik ki, biz zəif dövlət deyilik, biz güclü dövlətik. Bunu sübut etməkdə də mənim qəhrəman qardaşlarım öz canlarını fəda verdi. Mən bütün şəhid valideynlərinin qabağında baş əyirəm, hər birinin əllərindən öpürəm. Mən sizin qədər bilməsəm də az da olsa bilirəm ki, sizin üçün həqiqətən çətindir. Çünki mənim də bir ananın, bir atanın oğluyam. Mən şəhidli şərbətini içməsəm də ondan az da olsa dadmışam. 4 güllə yarası almışam, mənim də valideynlərim bilirəm nə çəkir. Bilirəm sizlər az da olsa bilirəm nələr çəkirsiniz. Allahdan şəhidlərimizə rəhmət diləyirəm. Sizlərə güc, qüvvət diləyirəm. Siz bizim başımızın tacısınız. Siz bizim analarımızsınız. Qardaşlarımız şəhid olsa da biz sizin daim yanındayıq. Mən öz adımdan danışıram. Son damla qanıma qədər bu vətən üçün, millət üçün xidmət eləməyə davam edəcəm. Şəhid analarımın, atalarımın, bacı qardaşlarımın yanında olacağam. Bu qədər. Və sonda Cəlilabad rayon başçısı və bütün rəhbərliyinə çox sağ ol deyirik ki, bu cür tədbir təşkil ediblər. Və burada iştirak eləyənlərə, gələnlərə çox sağ ol deyirəm ki, şəhidlərimizi yaddan çıxarmırsınız, gəlirsiniz. Tək bu gün yox, ümumiyyətlə, arabir olaraq gəlib şəhid qardaşlarımızı ziyarət eləmək, yad eləmək lazımdır. Sağ olun.